Please raise your right hand and repeat after me. I, Joseph Robinette Biden Jr., do solemnly swear. I, Joseph Robinette Biden Jr., do solemnly swear. Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqtonda ölkənin 46-cı prezidenti seçilmiş Co Baydenin andiçmə mərasimi keçirilir. Biden təntənəli sürətdə and içərək deyib: "Mən Joseph Robinette Biden təntənəli şəkildə and içdim ki, Amerika Birləşmiş Ştatlarının prezidenti vəzifələrini sədaqətlə yerinə yetirəcəyəm və Amerika Konstitusiyasını bacardığım qədər qoruyacağam. Qoruyacağam və qoruyacağam. Tanrı mənə yardımcı olsun." Qeyd edək ki, andiçmə mərasimi hələ də davam edir. So help me God. Congratulations, Mr. President.